Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Bugünün siyasi gündəmini diqqətinizə çatdırıq. Studiyada mən, Elçin Rəhimzadə. Cavid Qurbanovdan yeni nazirlərə maraqlı münasibət. İndi adam balası kimi işləyirlər. Neft məsələlərini bir kənara qoyub, onu bir dəfəlik yaddan çıxarmaq lazımdır. Biz qeyri-neft sektoru, nəqliyyat, kənd təsərrüfatını inkişaf etdirməliyik. Bu istiqamətdə işlər görülməkdədir. Ölkə başçısı tərəfindən bu istiqamətdə işlər görülür. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında çıxış edən Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin rəhbəri deputat Cavid Qurbanov deyib. Cavid Qurbanov bildirib ki, hökumətin tərkibi cavanlaşdığından idarə etməyə də yanaşma dəyişməkdədir. Onlar effektiv işləməyə başlayıb. Vergilər Nazirliyində də ciddi dəyişikliklər baş verib və bu quruma xeyli cavan kadr cəlb olunub. Məhz bunun nəticəsidir ki, artıq Vergilər Nazirliyində çalışanlar adam balası kimi işləyirlər. Burada fiziki şəxslərdən verginin yığılmasında problemin olduğu dilə gətirilirdi. Hesab edirəm ki, bu məsələdə öz həllini tapacaq. Odur ki, mən vergi sisteminin daha da yumşalmasını təklif edirəm. Mikail Cabbarov Kərəm Həsənovun bazarını bağlaya biləcəkmi? Ortada milyonların fırlandığı bildirilir. Uzun müddətdir ki, nəzarət səhm paketi dövlətə məxsus olan açıq səhmdar cəmiyyətlərin, minoritar səhmdarları, onlara çatası dividendlərin və dövlət büdcəsinə yönəlməli olan vəsaitlərin Əmlak Komitəsinin rəhbərliyi tərəfindən mənimsənildiyini bildirir. İndi isə Hesablama Palatasının sədri Vüqar Gülməmmədov da bunu təsdiqləyir. Onun açıqlamasından məlum olur ki, səhmləri dövlətə məxsus olan müəssisələrdən büdcəyə çatmalı olan vəsaitin təxminən 60% mənimsənilir. 600-ə yaxın belə müəssisənin olduğunu nəzərə alsaq, 10 milyonlarla manatın talandığını söyləmək olar. Buna görə də həmin müəssisələrdə vergi siyasətinin sərtləşməsini tələb edir. Yeni vergilər naziri Mikayıl Cabbarovun bu çağırışa necə cavab verəcəyi isə zaman göstərəcək. Maraqlıdır. Cabbarov Əmlak Komitəsinin rəhbərliyinin bazarını bağlaya biləcəkmi? Sabiq nazir 50, aparatının rəhbəri isə 36 milyon ödəyib. Əli Abbasov həbsdən belə yayınıb. Sabiq Rabitə və Yüksək Texnologiyalar Naziri Əli Abbasov, nazir olduğu müddətdə dövlətə vurulmuş ziyana görə istintaq dövründə 50 milyon manat pul ödəyib. Rabitə və Yüksək Texnologiyalar Nazirinin sabiq aparat rəhbəri Vidadi Zeynalov isə 36 milyon geri qaytarıb. Buna görə də Bakı Apellyasiya Məhkəməsində Zeynalovun həbs cəzası birdən-birə 9 il azaldılaraq 13 ildən 4 ilə indirilib. Zeynalovdan azadlığa çıxması üçün mənimsədiyi ehtimal olunan bütün vəsaiti 70 milyonu geri ödənməsi tələb olunur. Vidadi Zeynalov bu qədər vəsaitin talanmasında iştirakını qəbul etməsə də həmin pulu ödəmək üçün vaxt istəyib. Həbs olunan sabiq icra başçısının qardaşı Talih Rüstəmov qardaşının və qardaşı oğlunun taleyindən narahat olduğunu bildirib. Salih və Vidadi Rüstəmovlar məhkəmə qarşısına çıxarılmayıb. Qardaşım Salih və qardaşım oğlu Vidadi Rüstəmovların taleyindən çox narahatıq. Rüstəmovların taleyi ilə bağlı ailə üzvlərinə hər hansı məlumat verilmir. Biz ailə üzvləri onların ağır işgəncələrə məruz qaldığını düşünürük. Bu barədə Salih Rüstəmovun qardaşı Talih Rüstəmov bildirib. Salih Rüstəmov mərhum prezident Əbülfəz Elçibəyin hakimiyyəti dövründə 1992-93-cü illərdə Gədəbəy rayon icra hakimiyyətinin başçısı olub. O, hazırda Rusiya vətəndaşıdır. Salih Rüstəmov mayın 8-də Şəmkir rayonunda həbs edilib. Mayın 9-da Bakının Nərmanov rayon məhkəməsinin qərarı ilə Salih Rüstəmov barəsində 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Onun qardaşı oğlu Vidadi Rüstəmli mayın 10-da saxlanılıb. Nərmanov rayon məhkəməsinin qərarı ilə Vidadi Rüstəmlinin barəsində də 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Keçək növbəti xəbərimizə. Hüquq müdafiəçisi Oktay Gülalıyev həyəcan təbiri çalır. Bu hakimiyyət bütün qırmızı xətləri keçməkdə davam edir. Elçibəy hakimiyyətinin icra başçısı işləmiş, ermənilərə qarşı mərdə-mərdanə vuruşmuş, torpaqlarımızı qorumuş Salih Rüstəmov 14 gündür ki, oğurlanaraq həbs olunub. Onun hansı vəziyyətdə, harada saxlanıldığı bəlli deyil. Vəkili ilə görüşməsinə, ailə üzvləri ilə əlaqə saxlanılmasına imkan verilmir. Bizdə olan məlumata görə onu bandat deldə saxlayırlar.
müxalifəti maliyyələşdirmək, ölkədə xaos, qarşıdurma yaratmağa dair ifadə almaq üçün işgəncə verirlər. Bunları hüquq müdafiəçisi Oktay Gülalıyev Facebook üzərindən ictimaiyyətə çağrışında yazıb. Gülalıyev, cəmiyyətin diqqətini keçmiş icra başçısı ilə Qardaşoğlu Vidadi Rüstəmovun qanunsuz həbsi və talilərinin qeyri-müəyyənliyinə, eləcə də siyasi məhbuslardan Mirfeyzullah Seyidov və Elnur Fəracovun xəstəlikləri ucbatından həyatlarının təhlükədə olmasına cəlb edir. Mayın 21-də həm Rüstəmovların, həm də Mirfeyzullah Seyidovun barəsində seçilmiş həbs qəti imkan tədbirindən apellyasiya şikayətlərinə baxılıb. Şikayətlərin heç biri təmin edilməyib. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.